ki, Azərbaycanın işğal edilmiş əraziləri azad olmayana dək Ermənistanla sərhədlərini açmayacaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bəyan edib. Prezident vurğulayıb ki, beynəlxalq ictimaiyyət Ermənistanın Azərbaycan ərazilərini işğal etməsini qınayır. Dağlıq Qarabağ münaqişəsinin həll edilməsi barədə danışarkən Erdoğan deyib ki, əgər Rusiya və ABŞ istəsə, münaqişənin tənzimlənməsi məsələsi çox tez həll edilə bilər.